Şirvanda evveler məhkum olmuş narkotacir saxlanılıb. Şirvan Polis Şöbəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşları şəhər sakini evveler dəfələrlə məhkum olmuş 1991-ci il təvəllüdlü Rəsulov Ədalət Bəyməmmədoğlunu şərti alıcıya 100 manat müqabilində 2 qrama yaxın güclü təsirli narkotik vasitə olan metamfetamin satarkən saxlayıb. İstintaq tərəfindən nişanlanan 100 manatlıq əskinaz saxlanılan şəxsdən götürülərək sübut kimi protokollaşdırılıb. Qeyd edək ki, saxlanılan şəxs əvvəllər narkotik vasitələrin qanunsuz dövriyyəsi və soyuq silah gəzdirmə ittihamı ilə 2 dəfə məhkumluq həyatı yaşayıb. Faktla bağlı Şirvan Polis Şöbəsi tərəfindən cinayət işi açılıb, araşdırma aparılır. Mənə deyilənə görə narkotik satışın dövriyyəsi ilə bağlı. Əvvəllər məhkum olmuşsunuz? Bəli. Narkotik satanda tutulmasıdır, yoxsa necə? Satanda xeyir tutmuyurlar. Mənim üstündən çıxan pula görə. Mənə verilən pula görə. Polis tərəfindən tam olunuz ki, siz satış... Bəli, tam olunur, bəli. Əvvəllər nəşəndən məhkum olmuşsunuz? Əvvəllər 2 dəfə silah gəzdirməyə görə, həm də ki, narkotik istifadəsinə görə. 228 döyür, 234 birinci maddi ilə, ikinci dəfə 228 dördüncü maddi ilə. İndi sizə qarşı şərt alıcı iddiadır ki, siz bu narkotik vasitə satarkən sizə qalmışsınız. Bəli, elə deyir. Onu siz satmışsınız. Xeyr, xeyr. Etimadda 2 nəfər var. Məzdur Mavi. Rabar etsin, deyəm adam. Əsr Amid Salay. Şirvan şəhər sakini narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğuna görə əvvəllər dəfələrlə məhkum olunmuş 1991-ci il təvəllüdlü Rəsulov Ədalət bəy Məmmədoğlu 13 aprel 2020-ci il tarixdə gecə saat 1 radələrində Şirvan şəhərinin Səməd Vurğun küçəsində psixotrop maddə hesab edilən metamfetamini qanunsuz olaraq 100 manat pulun müqabilində şərt alıcıya satan zaman Şirvan şəhər polis şöbəsinin cinayət axtarış bölməsinin əməkdaşlarının keçirdiklər əməliyyat axtarış tədbirləri zamanı saxlanılaraq Şirvan şəhər polis şöbəsinə gətirmiş və istintaq bölməsinə təqdim etmişdilər. Rəsulov Ədalət bəy Məmmədoğlunun barəsində Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.2-ci maddəsi ilə cinayət işi başlanılmış və hal-hazırda istintaq davam etdirilir.